3 öncə mənim aparımı dövlət məşğuluna bildirinə, Peşra İnkişaf Mərkəzindən Saxlar Əslanına söz bildirirəm ki, həqiqətən çox gözəl layihədir, belə bir layihə yaratdılar. Və mən inanıram ki, yəni bu kurs, düzdür, 23 gün olsa da, inan vallaha, yəni bu çox dolu bir şeydir. Sanki 3 ay, 4 ay o kursa olur. Və çox gözəl insanlar tanıdım burada, çox gözəl dostlar tapdım. Və inanıram ki, bu kurs, yəni hamımızın həyatında gələcəkdə çox böyük bir əhəmiyyət kəsb edəcək. Hər birinizi təbrik edirəm və təşəkkür edirəm. Çox sağ olun.